Salam əziz tamaşaçılar, xoş gördük sizləri yenə məclisimizin növbəti söhbətində. Və bugünkü söhbətimizi gözəl bir şeir parçası ilə başlamaq istəyərdim. Deyir, mən bir günəşəm, yerdə əyandır ləmə altım. Şeirimdə parıldar duruyor çöhri zatım. Ey beyləm, əgər keçsə də fəqr ilə həyatım, kim olduğumu bildirəcək çünki məmatım. Fərdayı üfulumda bu qövm ağlayacaqdır. Lakin gözümü dəsti əcəl bağlayacaqdır. Bizim gözəl romantik şairimiz Məhəmməd Hadinin bu misraları əslində tək onun özünün əhval-ruhiyyəsini yox, ümumən həmin dövrdə bizim o romantizm, Azərbaycan romantizmi adlandırdığımız o ədəbi çevrəmi deyək, ədəbi cərəyanmı deyək, onun bəlkə də bütün daxili əhval-ruhiyyəsini əks elətdirir və istədik ümumiyyətlə bir Azərbaycan romantizminə bir giriş eləyək bu söhbətimizdə, çünki doğrudan da böyük bir ədəbi silsiləni, çox böyük ədəbi simaları birləşdirir. Mübahisəli məsələlər də çoxdur bu mövzuda, soruram. İndiyə qədər açılmayan bir çox məqamlar da çoxdur və alimlərimiz elə bugünə qədər də yazırlar bu xüsusda silsilə məqalələr, monoqrafiyalar, kitablar. Əgər bir şey haqqında çox yazılırsa, deməli, həm orada nəsə maraqlı nəsnələr var və həm də ziddiyyətlər var. Azərbaycan romantizminin də bir neçə əsas, belə deyilə, ziddiyyətli məqamları var. Bu da ondan ibarətdir ki, birincisi, Avropada yüzillər ərzində keçilən o cərəyanları sıralamağı Azərbaycanda haradasa bir 20 il ərzində keçildi. İkinci bir məsələ ondan ibarətdir ki, Avropada bu marifçilik, sonra romantizm, sonra realizm, sonra tənqidi realizm və sonra modernizm, bunlar hər biri özündən əvvəlkini inkar edən və ona qarşı qiyam olaraq ortaya qalxan cərəyanlar idi. Reaksiya verəndir, bəli. O baxımdan, məsəl üçün, ağlın, zəkanın təntənəsini elan edən marifçiliyin ardıca romantizm ağlın, zəkanın təntənəsini inkar edib hisslərə və duyğulara önəm verdi. Onun ardıca realizm artıq real həyatın əksinə üst tutdu. Sonra ardıca tənqidi realizm real həyatdakı problemləri aradan qaldırmaq üçün tənqid eləmək. Onun ardıca gələn tutal modernizm ümumiyyətlə hər şeyi inkar elədi ki, dünyada heç bir ideya filan da yoxdur. Bunlar hamısı boş şeydir. Yəni, haradasa bu 4-5 cərəyan ki, hər biri özündən əvvəlkini inkar edirdi. Bizdə haradasa 20-ci əsrin əvvəllərində, biraz da hesab eləmək olar, 19-cu əsrin sonlarından haradasa başlamış saymaq olar. 20 il ərzində bəzən bir şairin yaradıcılığında bu ziddiyyətli məqamlar birləşmiş oldu. Bəzən şairlərin özləri mərhələli şəkildə bunu keçdilər. Bəzən paralel oldu. Yəni, baxırsan ki, tutalım, eyni şairin bir şeirində biz marifçiliyin təntənəsinin belə deyək, bəyanını görürüksə, elə həmin adını çəkdiyimiz Məhəmməd Hadinin özündə. Digər tərəfdən romantik meyillər də var. Halbuki Avropada bir insanın yaradıcılığında marifçiliyin və romantizmin birləşməyi mümkün deyildi. Çünki romantizm yenə təkrar edir, marifçiliyin inkarı idi. Və yaxud ardıca gələn realizm də elə, modernizm də elə. Bu baxımdan mənə gəlir ki, Yaqub müəllim əslində ən, belə deyək, o araşdırma üçün çətin olan məqam ondan ibarətdir ki, Avropa, Rusiya tənqid, ədəbiyyatşünaslığının tənqidinin mexanizmlərini artıq bizim romantizm adlandırdığımız çevrədə, yəni o dövrün ədəbiyyatında istifadə eləmək çətin olur. Bütün dünya romantizminin ümumi yaranış mənzərəsini cızmadan Azərbaycan romantizmini də müfəssəl şəkildə, lazımı şəkildə izah eləmək mümkün deyil. Avropada romantizm 18-ci əsrin son 10 illiyi və 19-cu əsrin əvvəllərində təşəkkül tapdı, yarandı. Niyə yarandı? Bəlli olduğu kimi bütün tarixi dövrlərdə həmişə ədəbiyyat, söz sənəti mütləq mənada cəmiyyətdəki ictimai, siyasi, iqtisadi, hüquqi hadisələrlə, proseslərlə çox ciddi şəkildə bağlı olur və onlardan kənarda bədii ədəbiyyat söz sənəti yoxdur. Avropada 14-cü əsrdən etibarən intibah başladı. Bu yeni bir dövrü idi, Avropa üçün yeni bir epoxa idi və intibah İtaliyada başladı, sonra İspaniya, Fransiya, İngiltərə və s. keçdi. 16-cı əsrin sonlarında bu zirviyə çatdı və 17-ci əsrin etibarən Avropada deyək ki, yeni cəryanlar, yeni ədəbi fəlsəfi sistemlər yaranmağa başladı. Ədəbiyyatda deyək ki, sentimentalizm, klassizm formalaşdı. 17-ci əsrin sonlarında da marifçilik cücərdi, göyərdi və 18-ci əsr Avropada marifçilik əsri kimi tanınır. Sizin dediyiniz kimi, marifçilərdə əsas indi müxtəlif nüansları, konsepsiyaları, istiqamətləri var. Əsas məsələlərdən biri marifçilikdə nə idi? Ağla və zəkiyə inam.
Ağıl və zəka vasitəsindən bunlar bəşəriyyətin cənnətini yaratmaq istəyirlər ki, ağıllar damlar gələcək, ağılla, zəka ilə cəmiyyəti şərdən xilas edəcəklər, gözəllik yaradacaqlar, bəşəriyyətin cənnətini yaradacaqlar. Və bunun da təbii ki, elm, mərifət, məktəb və s. müşayiət eləməli idi. Çünki bunların vasitəsilə ağıl və zəka, sonra tərbiyə və s. və s. Lakin nə baş verdi? Artıq 17-ci əsrin ikinci yarısından etibarən Avropada, xüsusilə də deyək ki, Fransada ən başlıcası və o cümlədən də pərakəndə olan Almaniyada feodal ictimai münasibətləri, iqtisadi münasibətləri, hüquqi münasibətləri çürüməyə doğru gedirdi, sürətlə qocalmışdı, çürümüşdü və yeni, onun nisbətində, onun içərisində yeni ictimai, iqtisadi, siyasi münasibətlər formalaşmağa başladı. Bu da nə idi? Kapitalist ictimai münasibətləri, iqtisadi münasibətləri, burjuva münasibətləri və s. Bunların rüşeymləri yaranıb boy atmaqdaydı. Və gəldi 1789-94-cü illərdə Fransa burjuva inqilabı baş verdi. Və elə inqilabın ertəsi günü bəlli oldu ki, bu maarifçilərin ağıl və zəkaya bəslənilən inamı, nəyi, hamısı həyatın sərt daşlarına dəyib çilikləndi. Yəni, ümidləri doğrultmadı. Ümidləri doğrultmadı və o ağıl səltənətinə bəslənən ümid puça çıxdı. Və romantizm, bax, bu zaman nəşə tapdı, yarandı. Romantizmin özündə də yeknəsəkli yox idi. Deyək ki, bəli, əsas Almaniyada və bir də Fransada, sonra başqa ölkələrə də yayıldı. Deyək ki, Almaniyada bunun Schlegel qardaşları, Tik, sonra Wacken, Roder, ondan sonra Novalis, Fransada deyək ki, Victor Hugo, sonra Chateaubriand, George Sand, Messier, İngiltərədə George Byron, Shelley, John Keats, Walter Scott, sonra bu ki, Amerika keçdiyi Edgar Poe, Fermar de Cooper və s. Rusiyada nisbətən gəldi, Pushkinin, Lermontovun yaradıcılığında müəyyən qədər özünü göstərdi. Almaniyada 1798-ci ildə bir İYN dərnəyi yarandı və onların özünün bir jurnalı da çıxdı, az fəaliyyət göstərdi, Ateneum jurnalı. 3-4 il fəaliyyət göstərdi, sonraları bunların arasında fikir ixtilafı yarandı və o dərnək ləğv olundu. Lakin bu romantizmin ideoloji bazasının yaranmasında mühüm rol oynadı. Sovet dövründə belə deyirdilər də, mürtəcə romantiklər, romantizmin nümayəndələri, mütərəqqi romantizmin nümayəndələri. İndi əlbəttə biz o terminlər artıq köhnəlib. Biz əslində bunlar romantizmin daxilində iki qoldur. Onları birləşdirən cəhətlər var və bir də bunları ayıran cəhətlər var. Məsələn, o Sovet dövründəki deyilən mürtəcə romantiklər nə idi? Biri keçmişin həsrətindən yaşayan, biri gələcəyin həsrətindən yaşamağın söhbəti yoxdur. İdealın, idealda olanın həsrətindən yaşamaq, xoşbəxtliyi idealda tapmaq. O keçmişin həsrətindən yaşayanlar nə? Bunlar kilsənin hakimiyyətini diriltmək. Bəlli olduğu kimi, intibah dövründə yavaş-yavaş intibah humanistləri kilsənin teokratiya, kilsənin hakimiyyətini sıxışdırdılar, arxa plana keçirdilər və dünyəvi hakimiyyəti önə çəkdilər. Ağılın hakimiyyətini önə çəkdilər. İndi bax, bu o köhnəliyi diriltmək istəyənlər kilsənin hakimiyyətini, dinin hakimiyyətini diriltmək istəyirlər.
gülşəni aləmdə bir gül varmı, bir xar olmasın. Hansı bülbüldür, cəfayı xaridən zar olmasın. Gördünüz mü bir çiçək, bağı fənadə, solmayan. Gördünüz mü bir çiçək, bağı fənadə, solmayan. Hansı bir nəxli əməl vardır ki, bir bar olmasın. Ay, dağlı bir. Hey!
Əsəd müəllimdən bir 15 il bundan əvvəl bir yaxşı bir məqalə tərcümə elədi Azərbaycan dilinə. Orada ümumiyyətlə Avropanın inkişafını və eniş emmə qalxma, qalxma emmə bu cür belə yəni xəritə kimi, sxem kimi çəkilmişdi. Tutalım istənilən bir halda hansısa bir yerdə belə deyək də intibahdan sonra yerdə, dünyada cənnət yaratmaq, yəni gözəlləşdirmək, insanı dəyişmək, cəmiyyəti dəyişmək çabaları başlayır. İntibahın özü nədir? Dünyanı gözəlliyi xilas edəcək. Ona görə də o incəsənət özü inkişaf elədi. Onun ardınca o ümidsizlik yarandı. Çünki baxırdılar ki, eyni adam tutar, ən gözəl sənət əsərindən valeh olur, amma gedir qan tökür, baş kəsir. Artıq barokko sənəti yarandı, biraz çökür, sonra klassisizm. Sonra maarifçilik ideyası gəldi ortaya ki, bəli, insanlar o vaxt hər şey yaxşı olacaq ki, hamı savadlansın. İnsan ona görə cahildir ki, savadsızdır. Və savadlandırandan sonra məlum oldu ki, insan savadlananda da birinci giliotinanı kəşf edir də, belə deyək. Və Fransız inqilabında o qəddarlıq, o tökülən qanlar filanlar insanları bu fikirə gətirdi ki, yox, ağıllı insan heç də hər şeyi yaxşı idarə edə bilən, düzgün quran deyil. Ağıllı insanın da şər qüvvəsi var içində, nəyi var. O baxımdan bir romantizm öz növbəsində müəyyən çöküş kimi qəbul olunub. Sonra artıq realizm, tənqidi realizm növbəti cəhd ortaya qoydu ki, yox, yenə də dəyişmək mümkündür, nəsə yaratmaq mümkündür. Bu baxımdan Əsəd müəllim, mənə gəlir ki, romantizmi biz çöküş estetikasının müəyyən mərhələsi hesab eləmək olar. Niyə görə? Çünki biz hətta Azərbaycan romantizminə də gedəndə, ki, yəni biz indi şairlərin adlarını çəkəcəyik, orada da həmin şeyi görürük ki, daha çox payız fəslinin estetikası gözəl sayılır, daha çox o, Cavin dediyi kimi, vərəmli çöhrələr, solğun, nə bilim, şeylər, sonra, məsəl üçün, uğursuz qiyamlar, məsəl üçün, qələbə ilə başa çatan qiyamçı obrazı romantik ədəbiyyatda yoxdur. Fransız inqilabı ona bəslənilən ümidləri doğrultmadı. Fransız kralını taxtdan saldılar, əvəzində başqa bir tiranla əvəzləndi, Napolyonla. Və Avropa cəmiyyəti bundan dəhşətə gəldi. Bax, onda Fransız romantiklərinin həmin ümidsizliyi bu və ya digər dərəcədə əhatə edən əsərləri yarandı. O çöküşün əlbəttə psixoloji əsası da var idi ki, hər bir çöküşü hökmən eniş əvəzləməlidir. Hər bir məddi cəzr əvəz etməlidir. Hər bir yüksəlişi eniş əvəzləyir. Yəni, bu tarixin də qanunudur, təbiətin də qanunudur. Bundan kənara çıxmaq mümkün deyil. Və məsəl üçün elə Avropa ədəbiyyatında Dante tutar ki, əqli rədd eləyirdi müəyyən həddən sonra, yəni Vergilini. İman vasitəsi ilə, yəni Beatrice vasitəsi ilə haqqa qovuşurdu. Eyni şeyi Füzuli də deyirdi. Tutaq ki, Allahın surəti rədd olunurdu, onun mahiyyəti vasitəsi ilə, onun mahiyyətini görməklə məcnun eşqə qovuşurdu. Yəni, həmişə bir şeyin inkarı digərinin təsdiqi ilə nəticələnir. Bu da məsələnin əlbəttə fəlsəfi tərəfidir. Bu inkarı inkardır. Yəni, Azərbaycan romantizmi, amma unikal bir hadisədir. Ona görə ki, birinci növbədə min illik ən azı bir ədəbi inkişaf yolundan sonra birdən-birə 19-cu əsrin əvvəllərində Azərbaycan-Rusiya ilhaq olunması və bunu, bu əsasda ziyalıların yetişməsi, Axundovun timsalında artıq, belə deyək də, realizmin nümayəndəsinin ədəbiyyatda formalaşması, dram yazması, tənqidi məqalə yazması, fəlsəvi traktat yazması, hətta o şərqin əlifbasını belə dəyişmək istəyirdi. Amma öz yaradıcılıq metoduna görə klassist idi. Yəni, dünya görüşünə görə maarifçi olsa da, yaradıcılıq metodu baxımından klassist idi. Yəni, Azərbaycan ədəbiyyatı hələ Axundovun timsalında tutaq ki, klassizm mərhələsini yaşayırdı. Və eyni zamanda da buna paralel olaraq maarifçilik mərhələsini yaşayırdı. Elə ki, Vəzirov gəldi, tutaq ki, Axundovdan sonra, o realizmə biraz da yaxınlaşdı. Realistik həyat səhnələri, adi məişət intriqaları, gəlin qaynana münasibətlərinə qədər tutaq ki. Bax, bu əsasda inkişaf edirdi. Eyni zamanda da Vəzirovun müasiri olan Haqverdiyevin yaradıcılığında biz romantik qəhrəmanlar görürük, gənclər görürük, bəxsiz zamanda Fərhadı görürük, tutaq ki, və digər onun romantik ovqatlı müəyyən piyesləri var. Və bütün bunlar ondan irəli gəlirdi ki, sənin öz giriş çıxışında çox doğru olaraq dediyin kimi, Azərbaycan bir yaradıcılıq müstəvisindən şərqdən qərbə keçmişdi və qərbin əsrlərlə keçdiyi yolu 10 illərlə, bəzən illər ərzində qət edirdi. Bir insan ömrü hüdudunda, bəli. Bir insan ömrü hüdudunda qət etməli idi. Ola da bilər ki, amma elə hər bir insan, yaradıcılığa başlayan insandan söhbət gedir əlbəttə,
öz yaradıcılığında bütün o izmləri böyük sürətlə təkrar edir. Məsələn, Cəfər Cabbarlı ilə həm də romantizmin nümayəndəsidir də. Amma yaradıcılığa başlayıbdı əslində klassist kimi. Vəfalı Səriyyə klassizm nümunəsidir. Yəni şeirləri, ilkin şeirləri klassik üslubda dəyərlər. Sonra Solğun Çiçəklər artıq sentimentalizmdir. Aydın, Oxtayloğlu, Od Gəlini bunlar romantizmdir. Və nəhayət Almaz, müəyyən qədər Sevil, Yaşar, Dönüş, bunlar artıq realizm və yaxud da sosrealizm nümunələrdir. Görürsünüzmü, cəmi 20 il ərzində Avropa ədəbiyyatının 5-6 əsr ərzində keçdiyi yolu Cəfər Cabbarlı qət eləyirdi. Bu ola bilər ki, sırf ümumən insan təbiətinə məxsus bir şey də ola bilər. Amma bunun üstünə gəlirik Azərbaycanın şərq mədəniyyəti müstəvisindən qərbə keçməsi ilə bağlı Azərbaycan ədəbi bədii fikrindəki o preslənmə, o sürətlənmə problemi. Həm də bununla bağlı idi. Və bu Azərbaycan romantizminə çox özünə məxsus xüsusiyyətlər verirdi. Bunlar nə idi? Bunlardan biri də ondan ibarət idi ki, Azərbaycan şairi, dramaturgu, yazısı nə qədər Avropanın təsirində olsa da, tutaq ki, Hüseyin Cavid nə qədər türk poeziyasına edilən tərcümələr hesabına, fransız poeziyasından təsirlənsə də, Füzuli estetikası və dünya görüşünə malik bir irfancı şair olaraq həm də qalırdı. Məsələn, biz bunu Şeyx Sənanda görürük. Və yaxud da o şərq köhlərindən də qopmurdu. Və o nə qədər Hüseyin Cavidin, tutaq ki, irfan fəlsəfəsi ilə bağlılığı, müəyyən qərb təsirləri gəlirdisə, onun romantik idealında bir mefistofelçilik şeymləri özünü göstərirdisə, iblis temasına nə qədər müraciət edirdisə etsin, o yenə də həm də peyğəmbəri yazırdı. Bəli. Özünün təxminən müasiri olan tutaq ki, Cibran kimi. Bəli. Məsələn, onu çox zaman Cavidi müqayisə edirlər tutaq ki, Şekspirlə və yaxud da müqayisə edirlər Höte ilə. Tutaq ki, Mefistofel obrazına görə, İblis obrazını da. Amma eyni zamanda onu heç vaxt müqayisə etməyiblər. Amma peyğəmbər əsərinin müəllifi Cibranla. Bəlkə də daha ciddi Cavidlə paralellər aparmaq olar. Cibranın peyğəmbər əsəri ilə Cavidin peyğəmbər əsəri əsasında. Bu da təbiidir, məlum məsələ idi. Bayaq bizim çox hörmətli alimimiz Yaqub müəllimin dediyi kimi, Sovet vaxtı müəyyən məsələlərin üzərində qadağa qoyulmuşdu. Şərq köhlərindən ümumiyyəcə bizi ayırmaq istəyirdilər. Sənsiz füzun olur gecə gündüz fəlakətim Səbrim tükəndim, yox qəmi hicrana taqətim Gəl, gəl, mənim gözəl mələyim, nazlı yafətim Ay, dadı bir Thank you.
yaşlı çün qaraya. Artık bırak sitemleri. Sen gece eylerken ah zar, sen vermedin mi bir ebedi qəsm üçün qərar. Artık bırak sitemleri gel, bağrım oldu qar. Səbrim tükendi, yok demin hızlana taqatim. Gel gel benim gözel meleğim, nazlı yafetim. Saudatiyem cayay, amay. Ruhim, saudatim sana kavrasta her zaman. Sensiz zahaldan ben yaşamak istemem inan. Artık bırak sitemleri gel, bağrım oldu qar. Səbrim tükendim, yok gəmi hızqara taqatim. Gel gel, mənim gözəl mələyim, nazlı yafətim. Ay, dağdımim, dağdım. Azərbaycan romantizminin özünə məxsusluğu nə idi? Tarixi əsasları nə idi? Fəlsəfə əsasları nə idi? Necə oldu ki, bu unikal təzahür birdən-birə 20-ci əsrdə artıq Joyce, Kafka, Proust öz modernist romanlarını yazdıqları bir vaxtda birdən-birə Azərbaycan ədəbiyyatında Schiller ruhu parladı. Birdən-birə Azərbaycan ədəbiyyatında Cavid meydana çıxdı, Hadi meydana çıxdı. Abdullah Şaiq, Abbas Səhət, Divan Bəyoğlu meydana çıxdı. Onların yolunu Cabbarlı davam etdirdi. Səməd Urğun davam etdirəcəkdi, əgər Sovet ideologiyası mani olmasaydı. Süleyman Rüstəm də davam etdirəcəkdi. Əgər Sovet ideologiyası, onun bir gecənin romantikası şeiri var. Yəni, Sovet, Azərbaycan poeziyası Cavidin o qədər təsir altındaydı ki, xüsusilə də. Yəni, bu yolu davam etdirib gedəcəkdir, əgər Sovet hökuməti ideoloji qalınca... Davam etdirib hara gedəcək? Modernizm, postmodernizmə qədər gələcək? Bəli, gələcəkdir. Bəli, gəlib Avropaya yəqin ki, hansısa bir məqamda çatacaq. Burada bir məsələ var da, bax, Rüstəm mənim də yəqin ki, təsdiq edir. Biz deyirik ki, biz onlara yaxınlaşırıq. Amma bizim əsas mənə elə gəlir özəlliyimiz nədə idi ki, bayaq Şeyx Sənan məsələsində irfanı məsələni ön plana çəkdin. Əgər marifçilik özündən əvvəlki dini düşüncənin inkarı idisə, sırf insan zəkasına hökmdirsə, sonra romantizm yenə onun inkarı, realizm yenə də romantizmin inkarı və son nəticədə bu inkarların hamısı ümumən keçmişi inkar üzərində qurulurdu. Yəni, sən heç bir romantik yazan, Byron-dan, marifçilik ruhunda yazan şairin bir şeirini eşitməzdin. Yəni, onlar üçün düşmən idi, köbut dilləndirsək. Və yaxud realistlər romantikləri lağa qoyurdular, ələ salırdılar ki, bunlar nə yazırlar, bunlar gülməli-gülməli şeylər. Eyni şeydə sonra modernistlər, tutalım, Virginia Woolf necə əvzindən əvvəlki realistləri lağa qoyurdu ki, bunlar nəyinlə güzgü göstərir sənədə, reallıq olduğu kimi göstərir və ədəbiyyat deyil, sənət deyil. Yəni, nihilizm bizdə yox idi, çox qəribə də olsa. Biz hətta Sabirin yaradcılığında Füzuliyə qarşı, belə deyək, açıq inkar yoxdur. İnkarı ancaq hardadır, onun irfanı şeirlərini satirik nəzirələr yazmaqla. Amma yenə də ürəyində bir klasik ədəbiyyatı seviyor. Cavidə tutalım. Cavidə özündən əvvəlki nə klasikizmi, şərq irfanı filanı, bunun inkarı yox idi, ola da bilməz. Hadinin özündə eləcək. Nəyə gəlib çıxırıq? Qərbdəki o keçidlərə səbəb olan nihilizm, yəni köhnənin inkar eləyib, dağıdılıb üstündə təzənin qurulmağı bizdə olmayıb. Azərbaycandakı romantizm özü bir nadir və unikal hadisədir. Və Azərbaycan romantizmi heç kimi yamsılamayıb. Nə Alman, nə Fransız, nə Rus romantizmlən demək olar ki, xəbərsiz olun. Yəni, bu özünün
imkanları, resursları səviyyəsində yaranmış bir ədəbi, estetik hadisədir. Bəli. Azərbaycan romantizmi. Və bəzən əgər biz Alman, Fransız, hətta Rus romantizminin xüsusiyyətlərini, özəlliklərini Azərbaycan romantizminə tətbiq edəndə çaşbaş qalırıq. Bəli. Yəni tam tətbiq etmək olmur. Mümkün deyil. Yəni bir sistemi əldə etmək üçün ki, Azərbaycan romantizmi nə məl olan şeydir, onun hüdudları nədir, onun qanuna uyğunluğu nədir, onun mövzu və janr sistemi nədir, çaşbaş qalırsan. Və başa düşürsən ki, Azərbaycan romantizmi gözləmədiyimiz, yəni Azərbaycan ədəbiyyatının özünün axarının gözləmədiyi bir hadisə idi. Və o hadisə də möhtəşəm bir hadisədir. Təəssüf ki, o möhtəşəm hadisənin qabağını proletar poeziyası, nə bilim, proletar ideologiyası və s. və s. müdaxilələr oldu. Kənar müdaxilələr. Və bu çox zərif bir hadisə olduğuna görə, zərif estetik hadisə olduğuna görə, o yeganə bəlkə də hərəkət də tez məhv oldu. Romantizm gecəni ifadə edir. Realizm zülməti ifadə edir. Yəni, Cəlil Məmmədquluzadənin əsərlərində zülmətdir. İnsanlar zülmətin içindədir. Qaranlığın içindədir. Ancaq romantik qəhrəmanlar gecənin içindədir. İncəsət mənim deyir, gecə romantikası içindədir. Bəlkə biz başqa cür deyək, qürub romantikasıdır. Evet, çünki yəni, gecə artıq gəlib realizmə yəni, gecə romantikasının içindədir. Niyə gecədir? Yəni, sual oluna bilər. Çünki gecə, bütün obrazlar gecə yaranır. Yəni, abstraksiyalar. Yəni, qəribə obrazlar, yuxu obrazları, bütün obrazlar gecə yaranır, gecə yaradır o obrazlar. Gündüz obrazları yaratmır. İblis də gecə. Obrazları gecə yaradır. Və gecənin yaratdığı obrazlar, çoxsa hətta o sonraları mifik obrazlara çevrilib, hamısı gecənin məhsuludur. Və Avropa romantizmində, eləcə də bizim romantizmdə, tutaq ki, irfandan, sufi, təsəvvüf ədəbiyyatından fərqi nədədir? Təsəvvüf ədəbiyyatında Allahın nurunu hiss edir şair. Romantizmdə isə Allahın ziyasını hiss edir. Nə fərqi oldu bunun belə? Yəni, ziya, qoy belə deyək, ziya bilirsiniz ki, işığın işığıdır. Yəni, məsələn, ayın nuru ola bilməz. Ayın ziyası ola bilər. Çünki ay özü nur vermir, şıx verir. Ancaq günəşin nuru ola bilər də, yəni. Günəşin şıxı düşür aya, ay da onu sındırır, düşür bizə. Ona görə də heç vaxt demirlər ki, ayın nuru. Deyirlər, ayın ziyası. Və romantizm üçün alatoranlıq. Bəli. Alatoranlıq səciyəvidir, alatoranlıq. Yəni, romantiklərin Allahın dərki də sanki o alatoranlığın içindən dərkidir. Tutaq ki, Yunus Əmrənin, Nəsiminin, Allahın dərkinlə, Hegelin, tutaq ki, Wagnerin, nə bilim, kimin o, Schumannın, Schubertin Allahın dərki eyni deyil. Üstəmə, dərki yoxsa inkarı. Bəlkə daha çox inkar üzərində köklənib. Çünki yəni, romantik dövr qədər... Onun obrazı bir də romantizm, əsas nədir? Onların həyat yaradıcılığı, ömür yaradıcılığı. Yəni, həyatı nətər qurmaq olar da, yəni. Artıq başa düşülür, ağılla mümkün deyil. Elm mümkün deyil. Nə qaldı yerdə? Bizə incəsənət qaldı. Yəni, sənət qaldı. Və təsadüf deyil ki, Avropa romantizmin əsas aparıcı qüvvələri və aparıcı estetik müddaları sənət əsərlərində öz əksini tapırdı. Azərbaycan romantizmində bir xüsusiyyəti, bir özəlliyi də var idi ki, İlk dəfə olaraq Azərbaycan romantizmi Azərbaycan şeir sənətini dəyişmək istədi. Yəni, Abbas Səhhətin əsəri, məşhur əsəri var. Yəni, o şeir sənətini, şeir sənətin içini dəyişmək istədi. Yeni yanaşma yaratmaq istədi. Sonra romantizm məhz Azərbaycan ədəbiyyatına yeni janrı gətirdi, mənzum dramı gətirdi. Yəni, o az müddətdə, düzdür. Məsələn, Ruslarda və Şotlandarda romantizm tarixi romanı gətirdi.
Tarixi romanı, tarixi macəra romanı, ta ki Bestuje, Marlinskidir, Dubrovskinin adını çəkəcək. Yəni bizdə o tarixi təxəyyül, tarixi fantaziya drama keçdi. Drama keçdi. Hüseyin Cavidə, Topal Temurda, sonra Cəfər Cabbarlın elə Oxtay el olsun da əgər o şamil etsə, sonra Əndəlis müharibəsini də ora daxil eləsən, sən görürsən ki, bizdə qəribədir ki, teatr ənənəsi olmayan romantizm birdən-birə özünün janr sikiyasını, janr filmini dram sənətinə və bu sənəti də dəyişmək istəyir. Və ən maraqlı şey, bu dram sənətində içində şərq poeziyasının təsiri nə qədər güclü idi. Mənzum dramlar bəs onun üzərində. Səcər nəzərə alsaq ki, Hüseyin Cavid də, məsələn, Nietzsche-ni oxuyurdu. Özdə onun o əsərini ki, şərqlə bağlı, Zərdüşt belə söyləmiş əsərini, Zərdüşt belə buyurmuş əsərini, yəni məhəbbətlə oxuyurmuş. Yəni bu xatirələrdə də var və o əsərin də Yusif Vəzirə, Hüseyin Cavidə təsiri haqqında da çox danışmaq olar. Yəni Nietzsche-ni də bilməsi, o Alman fəlsəfəsindən də Əli Bəy Hüseynzadənin, sonra Hüseyin Cavidin belə maraqlanması. O dövr həm də doğrudan da romantik həyat idi. Yəni musiqiçilər də, bax Üzeyir bəy, Leyli Məzun yaradır həmən dövrdə. Leyli Məzun özü romantik əsərdir. Bəli. Romantizm məhsuludur. Azərbaycan romantizm məhsuludur. Romantizm o qədər belə nosfera hadisəsi olur ki, qaçaq hərəkatı özü bu millətin romantik belə deyək də dünya görüşü məhsuluydu. Bəli. Yəni o heç nə boyun əyməyən tənha qəhrəmanlar, tənha qəhrəman. Əslində romantizmin idi. Məsələn, Şillerin Qaçaqlar əsəri, yəni Şiller bunu ədəbiyyatda yaradırdı. Bizimkilər real həyatda. Bizimkilər həyatda onu yaşamaq istəyirdi. Çünki o enerjini Azərbaycan romantizmi, enerjisini həyatda çevirdi. Çox maraqlı bir yəni qaçaq obrazları əslində bizdə romantizmin kontekstindədir. Əgər tarix baxımından da görsən, Dubrovskidir də bizim qaçaq nəvi. Yəni qaçaq Kərəm, qaçaq nəvi bu həmin kontekstdir. Yəni biz sadəcə olaraq onu əsərə çevirə bilmədik. O sizin sözünüzün indi Əsəd müəllim də dedi sizdə, sizin sözünüzün davamı kimi deyim ki, Azərbaycan romantizmindən danışırıqsa nəyi nəzərə almalıyıq? Viktor Hüqonun bir məşhur sözü var. O deyirdi ki, 19-cu əsrin bütün fransız şair və yazıçıları Fransa inqilabının övladlarıdır. Azərbaycan romantizminin nümayəndələrinə gələndə onları da Azərbaycandakı 19-cu əsrin sonu və 20-ci əsrin əvvəllərindəki ictimai, siyasi, iqtisadi, mədəni münasibətlər sistemi yaratdı. Bir tərəfdən Azərbaycan şərq idi, şərq var idi, şərq mədəniyyəti, şərq ədəbiyyatı, şərq incəsənəti var idi. O birisi tərəfdən də Avropadan gəlirdi. Şərqlə Avropanın sintezi, bunların təfəkküründə, dünya görüşündə, həyata baxışında, dini etiqadında, məsləkində bunların hamısı gəlirdi, sintez olunurdu. Və ona görə də Azərbaycan romantizminin Avropayla oxşayan cəhətləri var idi, siz dediyiniz kimi, həm də özünə məxsus fərdləşən, ayrılan xüsusi cəhətləri var idi. Və biz də biz bir cəhəti də nəzərə almalıyıq. Məsələn, sənətə münasibət məsələsində. Azərbaycan romantizmindən Avropa romantiklərinin, romantizmin nümayəndələrinin bir çox mətləbləri üst-üstə düşür, müəyyən mənalada da ayrılır. Məsələn, üst-üstə düşən cəhətləri bəlli olduğu kimi romantizm nə deyirdi? Həyatı olan kimi yox, arzu olunan kimi vermək məsələsini ortalığa qoyurdu. Bunların ədəbi estetik prinsipi bundan ibarət idi. Və burada ideala münasibət məsələsində bu həm də sənətin mahiyyətinə mütləq mənada təsir edirdi. Burada nə ortalığa çıxırdı? Klassizmdə ədəbiyyat şablonlarla. Zaman məhdəti, vəkan məhdəti, hərəkət məhdəti düzdürmü? İndi romantizm bu şablonu qəbul eləmirdi. Artıq sərbəst və azad sənət ideyasını ortalığa çıxardırdı ki... Və sənət üçün ideyası da həmin dövrdə yəni. Azad olmalıdır, sərbəst olmalıdır sənət. Azərbaycan romantizmi, Hindistanın bir sözü var, deyir ki, bütün müqayisələr qüsurludur. Yəni, mən müqayisə aparmaq istəmirəm. Sadəcə olaraq, Avropa romantizmi Yunan miflərinə müraciət edirlər.
Azərbaycan romantizmi ənənəvi olaraq şərq mifologiyasına, sonra isə 20-ci əsrin əvvəlində gələn turançılıq mifologiyasına müraciət edir. Yəni, Turan mifologiyası, əgər belə təbiri caizsə, belə söz birləşmə təbiri caizsə, yəni Turan mifologiyası, yəni Türk mifologiyası yox, Oğuz mifologiyası söz birləşməsi də mümkünsüzdür. Yəni Turan mifologiyası, Turan mifologiyası, Türkistan mifologiyası və qəribədir, Hüseyin Cavid, Üstur, Sufi, İrfani, ənənəvi obrazlara. Şeyx Sənana və s. o obrazlara. Sonra bir tərəfdə isə gəlir Topal Teymur obrazı. Yəni bu Turan mifologiyası. Sonra Əli bəy Hüseynzadədə gəlir. Sonra Abdullah Şaiqdə yaranır. Sonra Məhəmməd Hadidə yaranır. Onların birisində yəni sözlərin nəməlləri də bir olur. Yəni onlar məsələn Türk qoşununun bir yerdə tutaq ki, Abdullah Şaiq məsələn Yusif Akçuraya qoşulub da ki, Karpatda döyüşə gedir. Yəni, mifologiya bunların canında oturmuşdu. Yəni, o qədər vəhdət-i vücud idi da onların içində. Bir xətt buradan gəlirdi. Oxşar cəhət nədir? Avropa romantizmində də peyzaj sənətinə maraq artır. Rəssamların və şairlərin peyzajı. Yəni, təsvir, bu peyzaj, sufi ədəbiyyatındakı peyzaj elementindən də fərqliydi, da, siz onu bilirsiniz. Yəni, Abbas Səhətin şeirlərindəki, sonra başqa, elə Hüseyin Cavidin şeirlərində, yəni, peyzaj artıq özü ədəbiyyatın artıq müstəqil bir, nə bilmiyorum, janrına çevrilməyə doğru gedir. Fərqi nə idi? Bir fərqi də. Avropa romantizmlərinin fərqi olaraq, Azərbaycan romantizmləri həm də dil uğrunda mücadiləyə başladılar. Dil o problem olardı. Yəni, yəni romantizm bizə ədəbiyyatda, musiqidə, siyasətdə deyil. Yəni bizim siyasətimiz də, cumhuriyyətimiz də romantik Azərbaycan romantizmin məhsuludur. Yəni Azərbaycan cumhuriyyətini Azərbaycan romantizmi yetişdiribdi, yaradıbdı. O cümlədən də dilə münasibət və Molla Nəsrəddinçilərlə də mübarizə o füyuzatın başladığı. Əslində o dilə qarşı həm də bir romantik münasibətdir. Yəni romantizmin Azərbaycan romantizmin özəlliyi də bir orundaydı. Yəni hansı dil bu ədəbiyyatın, bu sənətin dili olsun. Və nəyə götürdülər? İllüziyaların yaşadıkları, qürur duyduqları, bağlı olduqları Osmanlı ləhcəsinə və təbii ki, onların əsərdinçiləri uduzdular, realistləri uduzdular. Bəli. Əvvəldə xudam Məni xəlq eyləmiş əvvəldə xudam Sonra vermiş vətənim Nəşvünüm Vətənim verdi mənə nanun əməyə
Vətənim verdi mənə nan əmək, vətənim mənzə unutmaq nə demək. Anadır hər kişiyə öz vətənim, anadır hər kişiyə öz vətəni, bəsləyib sinəsi üstündə yonu. Südüdür kim dolanıb qalım olur. Südüdür kim dolanıb qanım olur, o mənim sevgili cananım olur. Saxlaram gözlərim üstə onu mən, ölərəm əldən əgər geçsə vətən. Vətənin neyməti isyan olmaz. Vətənin neymətin isyan olmaz, naxələflər ona qurban olmaz. Vətən əcdadımızın mətvənidir, vətən övladımızın məskənidir. Vətəni sevməyən insan olmaz, olsa o şəxsidəm, vicdan olmaz ayəm. Turançılıq ideyası əlbəttə burada rol oynayırdı. Cavidin təsiri də var idi gənclərə. Məsələn, Müşfiq, Səməd Vurğun öz yaradıcılığının ilk dövrlərində, hətta 20-ci illərdə müəyyən, bu dildə müəyyən qədər yazırdı. Amma bunun səbəbi məncə onu Azərbaycan, belə deyək də, romantizmində mənə elə gəlir ki, o həm də bütün bu turançılıq ideologiyası ilə yanaşı, sırf estetik yönlən yanaşanda klassizmin qalığı idi, anaxronizm idi. Yəni klassizmə məxsus o kibar dili, aristokrat dili qalmışdı. Və Qrim qardaşları kimi bir nağıl yazanımız o dövrdə bizim meydana çıxmadı tutaq ki. Bu işi daha çox xalq dili uğrunda mübarizə işini realistlər özlərlərində götürdülər onu. Aşıq sənətinin davamı olaraq. Bir də mənə elə gəlir ki, ən vacib məqamlardan biri nədir? Niyə onlar bu kübar dilini saxlayırdılar? Bu, tutaq ki, izafət tərkibləri ilə doludur, Osmanlı ləhcəsindən gələn ərəb-fars sözləri çoxdur. Onların irfan ədəbiyyatına qopa bilməməsi ilə, həm də ona bağlılığı ilə məsul. Məsələn, Füzuli, tutaq ki, Füzulinin məşhur bir beyti var. Yaxşı ki, qopmayıb. Yox, onun qopmamağın yaxşı və pisliyi barədə mən heç nə demirəm. Mən faktı sadəcə olaraq çözməyə çalışıram, yozum vermək istəyirəm. Yəni, məsələn, Füzuli deyirdi ki, ey Füzuli, eşq mənin qılma nasihdən qəbul, əqil tədbiridir ol, sanma ki, bir dünyada var. Bunu Dante də deyirdi, ağılla həqiqəti dərk etmək olmaz, ağıl müəyyən həddə qədər gedir, oradan o tərəfə yararsızdır. Bizim romantiklər müəyyən həddə qədər o ağılı qəbul etmək məsələsi var idi, ona sadiq idilər, ağıllar ağılı tamamilə rədd etmirdilər, bu bir. Avropa romantikləri ümumiyyətlə rədd edirdilər, məsələn, Byron tutaq ki. İkinci bir tərəfdən, tutaq ki, ən vacib fərq nə idi Avropa romantikləri ilə? Yəni, sözlə qüvvədəsə, onda belə demək olarsa, yarıya qədər marifçi idilər, yarıdan sonra romantiklər. Yarıdan sonra, indi bir dənə də məsələ var da burada. Ona görə də olar, məsələn, satirik ədəbiyyatı anlamaq istəmirdi, qəbul etmək istəmirdi. Yox, burada daha ciddi bir fərqli nüans var. Məsələn, Hüseyin Cavid Sabirin şöhrətini, məşhur olmasını anlaya bilmirdi. Ki, niyə bu qədər bu məşhur? Onlar çünki tamam fərqli üslub və dünya görüşün adamlarıdırlar. Yox, indi burada daha ciddi məsələ nədir, Hüseyin müəllim? O fərq ağla və duyğuya münasibətdən söhbət edir. Ağla münasibət xüsusilə də. Məsələn, ondan ibarət idi ki, şərq şairi, məsələn, Füzuli, onun ən bariz nümunəsi, ağlı ümumiyyətcə rədd etmirdi. Konkret olaraq məhdud, pragmatik insan ağlını rədd edirdi. Və əqli küllü Allahı, bununla da onun məqsədi daha yüksək ağla qovuşmaq idi. Mən elə gəlir ki, saatlarla bu barədə söhbət edəsək, mübahisə bitməz. Amma mən şəxsən bu fikirdəyim ki, ümumiyyətlə o terminləri bizim ədəbiyyatı şamil eləmək düzgün deyil. Çünki mahiyyət etibarilə nə tam olaraq romantik ədəbiyyat bizdə mövcud olub, nə hətta marifçilik də o cər... Nə sentimentalik? Hə, yəni ağlın təntənəsi qədər olmayıb bizim marifçilər. Bizim marifçilər
məktəbi cənnətə bənzədiblər. Cənnəti inkar edən ikinci cənnət yaradır. Görməlim. Yəni o baxımdan hadi həm də başdan ayağa maarifçidir. O baxımdan mənə elə gəlir ki, bəlkə də tamam fərqli bir terminlər düşünmək lazımdır bizim cərəyanlar üçün. Çünki o cərəyanların kalkasını tədris realizmi. Bəlkə yəni məktəbin tədrisi, dərsi. Nə ad qoymaq olar? Ümumiyyətlə izmləri bəlkə də sırf bizim ədəbiyyatın analizindən çıxartmaq lazımdır. Bilmirəm çünki çox dolaşıqlıqlar yaradır. Çox dolaşıqlıqlar. Amma təbii ki, xeyli şairlərin adını çəkdiyi və bu şairlərin hər birinin yaradıcılığında o janrların keçidiyi, dünya görüşünün dəyişməyi, daxili psixikanın sınmağı hərəsində bir fərdi qaydada baş verib. Tərcümələrin yaranması. Bəli, tərcümə sənətinin. Coğrafi təxəyyül, ekzotik təxəyyül. Alman, fransız romantizmi üçün də səciv. Bizdə də o yaranır. Bax, ekzotika, ekzotik ölkələrin obrazın gəlməsi. Bu ancaq romantizm də mümkün və biz olur. Onu hər birini ayrı-ayrı şair, romantik şairlərimizin, romantik hesab olunan şairlərimizin həyatını, yaradıcılığını ayrı-ayrı burada bir mövzu ətrafında söhbət edərkən analiz eləyəcəyik və hətta elə şairlərimiz var ki, ona bəlkə bir veriliş də kifayət eləməz. Çünki orada ictimai-siyasi mövzular var, maarifçilik mövzuları var. Növbəti söhbətlərimizdə haqqında danışdığımız şairlərin ayrı-ayrı olda yaradıcılığına toxunacağıq və bacardığımız qədər təbii ki, izah eləməyə çalışacağıq. Bugünlük isə sizinlə sağollaşırıq. Sağ olun, sağ olun, qalın.